Salam uşaqlar. Necəsiz? Karantininiz necə gedir? Siz heç bilirsiniz bu günləri biz nə edəcəyik? Biz bu günləri konstruktorlardan müxtəlif konstruksiyalar tikəcəyik. Özdə bu sadə konstruktor deyil. Bu maqnit konstruktordur. Baxın. Avtomatik yapışır. Və belə də edə bilərik. Qopmur. Yapışır. Mən indi sizə sadə konstruksiyalar göstərəcəm. Sonra isə keçəcəm çətin konstruksiyalara. Məsələn, piramida. Piramidanın açılışı belədir. Bunları birləşdirirsən, onlar belə. Oldu piramida. Bir dənə piramida bilirəm, amma o bundan biraz fərqli piramidadır. Burada bir də kvadrat lazım olacaq. Bunu belə edirik, bunu belə edirik. Belə. Belə. Ha, piramida olmuş. Necə kuba keçirik? Kub isə buradan 4. İkisi də buradan. Kubu çətinlik ilə eləmirlər. Kubu belə də eləmək olur. Elə də daha rahat alına bilər və uşaqlar, biz bu günləri sadə konstruksiyalara baxdıq. 3 sadə konstruksiya. Gələn videoda isə biz çətin konstruksiyalar eləyəcək. Bir var orta çətin, bir də var çox çətin. Sağ olun.